Ağstafa çay su anbarında ötən il kifayət qədər suyun toplanmasına nail olunub. Su anbarının əsas fəaliyyət istiqaməti suyu toplayaraq quraqlıq və suvarma mövsümündə Qazax, Ağstafa, Tovuz və Şəmkir rayonlarının 57,5 min hektar əkin sahələrini suvarma suyu ilə təmin etməkdən ibarətdir. Anbarın su tutumu 120 milyon kubmetrdir. Ağstafa çay su anbarının yeganə su mənbəyi Ağstafa çayı olduğundan müşahidələr onu göstərir ki, bu ilin əvvəlindən etibarən qarın yağması nəticəsində anbara çay vasitəsilə suyun daha çox daxil olması gözlənir ki, bu da suvarma mövsümünün daha mütəşəkkil keçilməsinə imkan verəcək. 2023-cü ildə havalan kəsinin isti və quraqlıq keçməsinə baxmayaraq, ambara 110,6 milyon kubmetr su toplanmasına nail olmuşdur və rayonlara 86,5 milyon kubmetr su verilmişdir. Bunun 33,7 milyon kubmetri Qazax, 37 milyon kubmetri Ağstafa, 15,8 milyon kubmetr isə Tovuz rayonunun payına düşmüşdür. Hal-hazırda ambarımızda bugünkü günə 29,5 milyon suvarma suyu toplanmışdır və suyun da gəlişi onu deməyə əsas verir ki, bu il suvarma suyumuz bol olacaqdır. Dövlət Su Ehtiyatları Agentliyinin tərtib etdiyi plana əsasən, ötən il idarə tərəfindən suvarma mövsümünün mütəşəkkil keçirilməsi, su itkilərinin qarşısının alınması, suyun maniyyəsiz və vaxtında istehlakçılara çatdırılması üçün bir sıra tədbirlər görülüb. Belə ki, 28 ədəd hidrotexniki qurğular, 15 ədəd hidrometrik postlar, 20 kilometr beton kanallar, 3000 kubmetr əl ilə, 118000 kvadrat metr kanal sahəsi isə kol-kostan əl ilə təmizlənib. 284000 kubmetr həcmində suvarma kanallarında mexanizmlərlə lildən təmizləmə işləri aparılıb. Hazırda idarədə 2024-cü ilin suvarma mövsümünə geniş hazırlıq işləri gedir. Hazırda durduğumuz ərazi sağ sahil magistral kanalın piket 443, piket 454-cü hissəsidir. Kanalın bu hissəsi uzun müddət istifadə və istismar olunduğundan burada beton üzlüyü aşınmışdır. Torpaq kanalın içərinə tökülürdü. Bu isə kanalın su keçirici qabiliyyətini azaldırdı, su ləngimələrlə fermerlərə gedib çatırdı. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin təsdiq etdiyi və tərtib etdiyi plana əsasən 2023-cü ildə bu ərazidə 1000 paqometr uzunluğunda 1140 kubmetr həcmində beton işi görülmüşdür. Hal-hazırda 2024-cü ildə tərtib olunmuş plana əsasən burada da bu işlərin görülməsi ardıcıllığı davam edəcəkdir. Yeni suvarma mövsümünə hazırlıq məqsədi ilə su anbarında çay vasitəsilə gələn və suyun üzərində yığılan məişət tullantıları, ağaclar, plastik kütlələr dərhal ərazidən təmizlənir. Bundan başqa su buraxıcı qapıların sıradan çıxmış rezinləri, korroziyaya uğramış metallar və elektrik naqilləri yenisi ilə əvəz olunur və rənglənir.